Yuxuda lap görmək yuxu görənin diqqətli olmalı və diqqətli davranmalı olduğu bir dövrə girəcəyini işarə edir. Bu yuxu bəzəkləri sevən biri ilə tanış olaraq yeni dostluq quracağınızı işarə edir. Eyni zamanda bu yuxu həqiqəti örtbasdır etməyə çalışan birini simvollaşdırır. Ətrafda olan və daim dedikodu edən və əxlaqını pozan insanları işarə edilir. Eyni zamanda insanın uğurunun başqalarının gözü ola biləcəyini işarə edir. Güclü olmaq hadisələr qarşısında sakit qalmaq kimi yozulur. Bu həm də kinli və düşüncəsiz qadın deməkdir. Yuxuda lap görmək insanın daim qeybət etməsi və yaxın gələcəkdə böyük zərər görəcəyini yozulur. Eyni zamanda bu yuxunu görən adamın ətrafında da belə insanlar ola bilər. Bu yuxunu gördükdən sonra insanlar haqqında danışmaq olmaq ətrafındakı insanlarla diqqətli olmalı və diqqətli davranmalıdır. Onun haqqında qəzəb doğuracaq məlumat verməkdən çəkinməlidir. Yuxuda qırmızı lap görmək, yuxuda qırmızı lap görmək. Bəzi yuxu təfsirçiləri yuxuda qırmızı dırnaq boyası görməyi dedikodu edən insanlara aid edirlər. Başqa bir təfsirdə xəyalpərəstin eşidəcəyi pis sözlərə işarə edir. Həyatında qisasçı insanlardan uzaq durmalıdır. Demək, qazancının artmasına görə ona paxıllıq edənlər peyda olacaq. Yuxuda qırmızı dırnaq boyası nəciblik, güc, cazibə və sevinç deməkdir. Yuxuda bənövşəyi lap görmək, yuxuda bənövşəyi lap görmək insanın hər zaman yaxşı işləyəcəyinə, problem və bəlalarından qurtulacağına, gördüyü işdən gözlənilən mükafatı ala bilməyəcəyinə, orada hörmətli bir insan olacağına işarə edir. Onun tabeliyində işləyəcək adamlar çox olacaq və o külli miqdarda gəlir əldə edəcək. Yuxuda ağ lap görmək, yuxuda ağ lap görmək güvəndiyi bəzi insanlarla fikir mübadiləsi aparacağına, buna uyğun addımlar atacağına, yuxu görənin qeyri-sabit vəziyyətdə qalacağına işarədir. Yuxuda laqlı dırnaq görmək ailə həyatınızda çətin günlər yaşayacağınıza mübahisələr və sürtüşmələrə işarə edir. Eyni zamanda yuxuda dırnaq boyası görmək üsyan etməməyiniz nəticəsində istədiyinizi zamanla əldə edəcəyinizə işarədir. Yuxuda laq almaq, yuxuda laq almaq buna böyük barama deyilir. Yuxuda dırnaq boyası almaq ən xeyirli xəyallardan biridir. Yuxu görənin böyük işlərə girəcəyinə və evində əminamanlıq olacağına işarə edir. Yuxuda dırnaq boyası aldığınızı görmək ətrafınız tərəfindən davamlı olaraq xəbərdar olunmağınız deməkdir. Başqa bir təfsirdə sözünə hörmət edilməyən insanlara aiddir. Yuxuda dırnaq boyası aldığınızı görmək közür adlanır. Əhəmiyyətli bir közür xəyal sahibinin əlinə gələ bilər. Amma bu yuxu ən gözəl dualardandır. Yuxuda kişinin dırnaqlarında lap görmək, yuxuda kişinin dırnaqlarında lap görmək işinin yaxşı gedəcəyinə, maddi sıxıntıdan varlanacağına, özünə və ailəsinə rahat həyat təmin edəcəyinə, sağlam və dinç bir insan olacağına işarə edir. Ömür boyu onun qərarları və addımları ətrafındakı insanlar tərəfindən dəstəklənəcək. Yuxuda lap sürtmək, yuxuda dırnaq boyası sürtmək qadınların vazgeçilməz qulluq rutinlərindəndir. Yuxuda rəngli dırnaq taxmaq cəmiyyətdə çox sevilməyən bir insanı işarə edir. Yuxuda dırnaqə lak vurmaq daim dedikodu edən insanlara işarədir. Bu insan ətrafındakı hər kəsi narahat edə bilər. Yuxuda lak sürtdüyünü görmək xəyalpərəstlə düşmənçilik edəcək insanlara işarə edir. Başqa bir təfsirdə isə dırnaq boyası çəkmək çətinliyə dözən insanlar deməkdir. Yuxuda lak silmək, yuxuda lak silmək xəyalpərəstin haqsız yerə ittiham olunacağı bir vəziyyətə düşəcəyinə işarə edir. Buna görə də xəyalpərəst özünü sübut etməli ola bilər. Yuxusunda dırnaq boyasını silənlər həyatlarında səhv başa düşülən problemi düzəltməli ola bilərlər. Xəyalpərəst haqqında danışılmamış bir anlaşılmazlıq da ola bilər. Yuxuda dırnaq lakını silmək mənfi sayılır. Dırnaq boyasını silməyin çətin olduğu anlarda bu açıqlama verməli olduğunuz və çətin proseslərin gözlədiyi anlamına gəlir.